Şərqi Zəngəzur iqtisadi zonası yaradılıb. İndi Ermənistanda bu məsələ ilə bağlı isterikaya qapılırlar. Buna ehtiyac yoxdur. Şərqi Zəngəzur bizim tarixi torpağımızdır. Qərbi Zəngəzur bizim tarixi torpağımızdır. Biz tarixi unuda bilmərik və kiminsə siyasi maraqlarının girovuna çevirə bilmərik. Gəlsinlər, açsınlar tarixi sənədləri, xəritələri, baxsınlar. Sovet hökuməti Zəngəzuru nə vaxt Azərbaycandan qoparıb Ermənistana verir. Yaxın tarixdir. 101 il bundan əvvəl. Yəni biz deyək ki, bu olmuyor. Nəyə görə? Biz həqiqəti deyirik. Bu bizim dədə-baba torpağımızdır. Bütün Zəngəzur, şərqi və qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər şərqi Zəngəzur varsa, deməli, qərbi Zəngəzur da var. Bəli, qərbi Zəngəzur var və bizim dədə-baba torpağımız. Və demişəm ki, biz ora qayıtmalıyıq. Və bunu, onu bundan əvvəl demişəm. Mənim çıxışlarım hamısı mətbuatda var. Demişəm ki, bizim dədə-baba torpağımızdır, biz ora qayıtmalıyıq. Və qayıdacağıq. Və qayıdırıq. Və heç kim bizi dayandıra bilməz. Mütləq qayıdacağıq, çünki bunun başqa yolu yoxdur. İndi bütün kommunikasiyalar açılandan sonra, əlbəttə ki, biz qayıdacağıq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üçtərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Mahalıdır, İrəvandır. Biz qayıdacağız, əlbəttə.